Tədbir Naxçıvan Muxtar Respublikası Maliyyə Nazirliyinin təşkilatçılığı ilə Naxçıvan şəhərindəki Əyləncə Adasında baş tutub. İnternat məktəbinin şagirdləri burada vaxtlarını səmərəli keçirib, maraqlı oyunlar oynayıb, əyləniblər. Məni bura gətirən təşkilatçılar üçün çox-çox təşəkkür edirəm və minnətdarlığım edirəm. Çox sağ olun. Bugün bizimlə bu qədər vaxt keçdiniz, bizi əyləndirdiniz. Çox sağ olun. Bu xatir kimi yaddaşımızda qalacaq, heç vaxt yadımızdan çıxmayacaq. Sonra şagirdlər üçün yemək süfrəsi açılıb. Maliyyə Nazirinin vəzifələrini müvəqqəti icra edən Nazir Mavini Həsən İsmayılov çıxış edərək ölkəmizdə uşaqlara göstərilən diqqət və qayğıdan danışıb, dövlətin uşaq gənclər siyasətinə uyğun olaraq bu cür tədbirlərin davamlı olacağını bildirib. Biz də Maliyyə Nazirliyi olaraq bu cür sosial bir layihə təşkil etdik. Layihəni təşkil etməkdə əsas məqsədimiz xüsusi qayğıya ehtiyacı olan uşaqlara həm bayram əhval-ruhiyyəsinin yaşadılması, həm də onların sevinclərinə, belə deyim ki, şərik olmaqdan ibarət idi. Sonda şagirdlərə hədiyyələr təqdim olunub və Şən Kloğunun iştirakı ilə tədbir davam edib. Məmməd Qurbanlı, Atabəy Səyyad, Cavad Hüseynov, NTV Xəbər.